Hadisə necə Aprelin oldu? İlk 5-də gündən Azadlıq başlayın. qəzetinin müxbiri Ramin Deko Təqdim aprelin edərlər, çox sağ 3-də olun, naməlum möhtərəm. şəxslər tərəfindən oğurlanması, bir gün sonra isə naməlum şəxslərin fiziki hücumuna məruz qalması ilə bağlı ifadə vermək üçün Yasamal rayon polis idarəsinə çağrılıb. Bu barədə Objektiv TV-yə Ramin Dekonun özü məlumat verib. Jurnalist bildirib ki, idarənin rəisi İsmail Əsadovun qəbulunda olub və rəis ondan hadisə ilə bağlı polisə xəbər verməməyinin səbəbini soruşub. Mən rəislə söhbətimdə ona bildirdim ki, jurnalistlərin başına gələn hadisələrin heç birinin üstə açılmadığından polisə müraciət etməmişəm. Polis rəisi isə məsələnin nazirin diqqətində olduğunu dedi və bildirdi ki, məsələni araşdırmaq üçün tapşırığa uyğun olaraq bütün lazımi tədbirlər görüləcək, deyə jurnalist bildirib. Qeyd edək ki, bir neçə gün əvvəl Azadlıq qəzetinin siyasi şərhçisi Seymur Həziyev də naməlum şəxslər tərəfindən oğurlanaraq işgəncələrə məruz qoyulub.